CBC telekanalının yaradıcı heyəti bu günlərdə izləyicilərə yeni sənədli film təqdim edəcək. Həyatnaminə adlı bu sənədli ekran işi 1991-ci il aprelin 7-sində Qubadlı rayonunun Yuxarı Cibikli kəndində baş verən hadisələrdən keçmiş SSR-nin daxili qoşunlarının zabiti Alek Babakın qəhrəmanlığından bəhs edir. O, 1990-cı illərdə Qubadlı rayonunun Yuxarı Cibikli kəndində baş verən hadisələrdə yüzlərlə erməni döyüşçüsünə qarşı şücaətlə vuruşaraq həyatı bahasına yerli dinc əhalini ölümdən xilas edib. Alek Babak yerli əhalinin müdafiəsinə qalxaraq, o faktiki olaraq erməni milləşçilərinin, erməni terrorçularının, erməni qəsbkarlarının uzaq gedən planlarının qarşısına öz həyatı hesabına sipər çəkmiş olmuşdur. Və öz həyatı hesabına azərbaycanlıları, dinc sakinləri terrorçuların əlindən qurtarmış və onların həyatlarını xilas etmişdir. Həm yerli telekanallar, həm də Rusiya və Ukrayna kanalları Alek Babakdan bəhs edən sənədli filmlər çəkib. CBC-nin təqdim edəcəyi bu yeni film isə o birilərindən fərqlidir. Bu yeni filmdə Alek Babakın cəbhə yoldaşları, doğma və yaxınlarının dilindən səslənən faktlar var. Həmçinin 24 yaşlı hərbçinin xilas etdiyi yerli insanlar bu qəhrəman döyüşçü haqqında xatirələrini danışırlar. Alek Babakın qətlə yetirilməsində onun vaxtı ilə Sovet ordusu sıralarında döyüş yoldaşı olan millətçə erməni bir nəfər olub. Həmin döyüş zamanı həmin o keçmiş Sovet zabiti, Sovet əskəri, erməncə millətçi olan həmin o adam erməni silahlıları tərəfində, erməni terrorçuları tərəfində vuruşulmuş və axırda 2 saat ərzində təxminən 100 nəfər terrorçu qarşısına tək başına çıxan Alek Babak patronları bitəndən sonra onu mühasirə alırlar və mühasirə alarkən həmin o keçmiş döyüş silah yoldaşı artıq ermənilər tərəfində vuruşan erməni terrorçusu onu tanıyır və faktiki olaraq onu ölümünə səbəb olur. Bu film erməni satqınlığını növbəti dəfə ortaya qoyacaq. Onların təcavüzkar siyasətini göstərəcək. Çünki 7 aprel Qubadlının Cibikli kəndində baş verən hadisələr zamanı dünya pravoslav xristiyanları iki qat bayram qeyd edirdilər. Müqəddəs dirilmə günü və bağışlanma gününü. Pravoslav xristiyanların inamına görə, imanlarına görə həmin günü kimisə nəinki öldürmək, kiminsə xətrinə dəymək və yaxud da ki, alçaltmaq, təhqir etmək belə qadağandır. Mühasirə alınarkən həmin o öz keçmiş döyüş yoldaşından, ermənidən soruşur ki, siz mənim həyatımı saxlayacaqsınızmı? O da ona deyir ki, sən bizim əskərlərdən, bizim adamlardan gör neçə nəfəri öldürmüşsən. Döyüş zamanı ermənilər tərəfindən təxminən 30 nəfər adam öldürülmüşdür. Sən həyatı heç bir saxlamaq mümkün olmayacaq. Alek Babak, герой нашего времени. Ssenarinin yazılması və filmin çəkiliş prosesi bir aya yaxın zaman alıb. Yaradıcı heyət Azərbaycan, Rusiya və Ukraynada gərgin iş rejimində çalışıb. Sənədli filmin xronometrajı 30 dəqiqədir. Ssenari, rejissorluq və müəllif hüquqları CBC-nin yaradıcı heyətinə aiddir. Не кончились боеприпасы. Но сам принял последний бой. Такой день. Праздник и Благовещение и Пасхи. İlk dəfə olaraq Həyatnaminə filmi 2 dildə, Azərbaycan və Rus dillərində yayımlanacaq. Film yaxın 2 həftə ərzində ekranlara çıxacaq. Bərvani Rəhimova, Aygün Həsənova, Vüsal Vidazioğlu, Hümbət Məmmədov, Azərtac.